müəllimlər sadəcə kitabdan oxuyurdular dərsi və tələbələr doktor onları qulaq asırdı. Bəzi tələbələr hətta ümumiyyətlə dərsə iştirak edirmiş kimi görünsə də kompüterin səsini alıb və ya telefonun səsini alıb sadəcə oxuya bilirdilər. Səmərəli olmadı. Çünki həm Bakıdan kənarda olan, həm də Bakının özündə internet bazasında o qədər bir yaxşı olmadığı evlərdə yaşayan tələbələr var idi ki, onlar bu onlayn dərslərdə iştirak eləməyə o qədər də müvəffəq olmadılar. İmtihanlar da dərslər arası yola vermək və bu semestri bağlanmış hesab etmək məqsədi ilə keçirilmişdi. Bunun da ən böyük problemi yenə xüsusilə ödəniş formada təhsil olan tələbələrin valideynlərinə düşdü ki, onlar yenə də bu yola verilmiş dərsləri, evdən keçirilmiş dərsləri və o qədər də ciddi keçirilməmiş imtihanları yenə də ödənişli formada qarşılamalı oldular və lazım olan ödənişi vaxtında və tam formada verməli oldular. Buna görə də bir çox tələbələrin valideynlərinin borca girdiyini, kredit götürdüyünü və ya hansısa formada ümumiyyətlə ödəyə bilmədiyini biz eşitdik, öyrəndik. Ümumiyyətlə, Azərbaycanda təhsil haqqlarının ödənilə bilməməsi ciddi problemlərdən biridir. Səhv eləmirəmsə, son 5 ildə 6000-dən çox tələbə Azərbaycan təhsil haqqını ödəyə bilmədiyi üçün təhsilini yarımçıq qoymalı olub. Təhsil Nazirinə sözlü və yazılı formada müraciət eləmək istədik. Bununla bağlı biz Nazirliyin qabağına gedəndə bizi polis qarşıladı və tələbə tələb layihəsinin təsisçisi kimi xüsusilə məni məhkəməyə apardılar. Buna görə də mən 15 tutqa həbs cəzası daxilində olan dövrdə keçirilən imtihanlarda iştirak edə bilmədim və yalnız mən içəridən çıxandan sonra iki əlavə imtihan keçirildi ki, onları da könüllü formada iştirak eləmək istəmədim ki, imtihanlarda həm qiymətləndirilmənin ədalətsiz olduğuna, həm də ümumiyyətlə imtihanların keçirilməməli olduğuna inandığım üçün prinsipial olaraq həmin imtihanlarda iştirak eləmək istəmədim. Bizim düşündüyümüz kimi də oldu və tamamilə qeyri-düzgün, tamamilə formal formada imtihanlar keçirildi ki, sırf bu semestri bağlanmış elan olunsun.